İki gündür ki, Sınıq Körpü məntəqəsində böyük avtomobil tıxacı və insan sıxlığı yaşanır. Bayram günləri ilə əlaqədar olaraq, vətəndaşların sayı çoxluq təşkil etsə də, şahidlərin dediyinə görə, sıxlığın daha çox artmasının səbəbi bəzi işbazların əvvəlcədən yer tutaraq öz növbələrini satmasıdır. Salam Agil bəy. Salam. Gürcüstan-Azərbaycan sərhədində nə baş verir? Eşitdiyimizə görə sıxlıq müşahidə olunur. Sıxlığın səbəbləri nədir? Xanım, səbəb etmək kənd əhalisi, yəni yerli cəmaat burada növbə tuturlar, sonra arxadakı cəmaata öz yerlərini satırlar. Ümumiyyətlə, bizim Azərbaycan görmüyündə əvvəldən də bu həmişə problem olur sərhədlə bağlı. Niyə Gürcüstanda olmur, başqa yerdə olmur? Bizdə həmişə yəni belə ləngitmələr olur. Amma indi yəni biraz da kənd sakinlər şərait yaradırlar. Həm də mənə elə gəlir ki, yəni içəridə gömrük işlərlə ola bilər ki, Qazax rayonundan, yəni kimsə ola buna şərait yaradır, biraz da belə qəsdən gecikdirmələr olar. Yəni fərziyyədir, amma reallıq odur ki, reallıq odur ki, məsələn, yaxınlaşıq cəmatı təklif edirlər ki, gəl öz yerimi 50 manata, biraz məsələn, 40-cı maşın 30 manata, yəni bu civarda belə təklif edirlər. Yəni, belə çıxır ki, orada növbəyə düzülən eyni zamanda boş bekar kənd əhalisidir ki, kimin ki maşını var, düzülürlər növbəyə və növbələrini satırlar. Bəli, bəli, elədir. Bəs bunun bayramla əlaqəsi nə dərəcədə var? Yəni, ola bilərmi ki, məsələn, bayramla əlaqədar insanlar Gürcüstana gedirlər öz doğmalarını ziyarət etmək üçün? Yəni, bu səbəb ola bilər? O da ola bilər, xanım. Ümumiyyətlə də yay ərəfəsində birisi də bizdə bahatılı olduğu üçün, yəni hamı Gürcüstana, Batuma falan, bəlkə də yəni, bizim Azərbaycanlılar da orada çox yaşayır. Amma lazım, yəni bu problem həmişə var, hal-hazırda indi də var, yəni reallıq odur ki, reallıq odur ki. Yəni təklif edirlər ki, hə, buyurun bu qiymətə kesin, yerimi verirəm sizə. Artıq neçə gündür bunu müşahidə edirsiniz? Yəni bu çoxdan artıq bu cür tıxacılar başlayıb? Xanım, belə yəni dəyək deyə bilməyəm, 1-2 gün, yəni mənim bildiyim, bəlkə də ondan bir vaxt olur, yəni onu bilmərəm, hal-hazırda belə bir, bəzi daha belə qabarıq şəkildədir.